Niderlandın paytaxtı, administrativ paytaxtı Haqa'dan xəbər verir Realın Avropa Bürosu. Bugün bura yığışmaqda məqsədimiz var. 29 il əvvəl o qanlı gecədə ermənilərin törətdikləri vəhşiliklərə etiraz üçün Niderlandda yaşayan Azərbaycanlı diaspora təşkilatlarının fəalları bugün Ermənistanın burada yerləşən səfirliyinin önündə səssiz aksiya keçirirlər. Səssiz aksiyada göyə aksiyanın sonunda ağ şarlar da buraxılacaq. Niderlandda ağ şar, ağ ümumiyyətlə səssiz etiraz rəmzidir. Elə ona görə də bugün biz etirazımızı həm əlimizdə tutduğumuz yazılı plakatlarla, Justice for Xocalı hashtag'i ilə yazılan plakatlarla və o plakatda Xocalının rəmzi olan badam çiçəyini, badam ağacı çiçəyi ilə göstərməyə çalışırıq. 29 ildir ki, dünyada yaşayan bütün Azərbaycanlılar bütün etirazlarını məhz badam ağacı çiçəyi ilə birlikdə çatdırmağa çalışır. Fevral ayı bizim üçün Xocalı ayıdır. Elə ona görə də bütün ay boyu Xocalı ilə bağlı bütün həqiqətləri dünya ictimaiyyətinə çatdırmağa çalışmışıq bu 29 il ərzində. Artıq Xocalını təsdiqlətmək vaxtıdır. İndi yanımda Koordinasiya Şurasının əlaqələndiricisi Maysa Ağamirzəyeva var. İstəyirəm özü daha ətraflı məlumat versin. Salam Xatirə xanım, hər vaxtınız xeyir olsun. Bugün biz burada Niderland Belçika Azərbaycanları Koordinasiya Şurası və Benelux Azərbaycanları Kongresi olaraq çox az sayda insanla iştirak edirik. Çünki bildiyiniz kimi mövcud pandemiya şəraitində ümumiyyətlə küçədə hər hansısa bir aksiya etmək qadağandır. Hollandiyada çox böyük çətinliklə çox kiçik bir qrupa icazə ala bilmişik. Ancaq bizim üçün ən əsası ermənilərə mesajımızı verməkdir və bugünləri bildiyiniz kimi Xocalı faciəsinin artıq 29-cu il dönümüdür. Bu faciə bizim qəlbimizdə heç bir zaman keçməyəcək bir faciədir. Bugün biz Xocalı şəhidlərimizi dərin hüzünlə anırıq. Biz onların xatirəsini böyük ehtiramla anırıq və burada dayanmağımızın da məqsədi etiraz aksiyasıdır. Ermənilərə göstərdiyimiz etirazı və bu da çox sevindirici haldır ki, bir tərəfdən əslində, çünki ermənilər elə bir yerdə yerləşirlər ki, onların səfirliyi. Hal-hazırda çox sayda maşınların burada keçdiyi bir yerdəyik və bu maşınlardan keçən insanlar da istərsəməz dönüb əlimizdə tutulmuş plakatlara baxırlar və bizim üçün də önəmli olan budur, diqqəti cəlb etməkdir. Bu günləri günəş doğub, çünki Qarabağda artıq günəş doğubdur. O Qarabağın günəşi ta buraya qədər gəlib. Hər il Hollandiyada biz Xocalı faciəsinin il dönümünü qeyd ananda hava çox pis olur, hava çox soyuq olur. Onu həmişə biz hər il hiss edirik, bu, o soyuğu, o Xocalını. Ancaq Qarabağın günəşi bugün ta Hollandiyaya qədər gəlibdir. Bu zəfər günəşidir. Nə gözəl ki, bugün Azərbaycanımız, Ali Baş Komandanımızın rəhbərliyi və 3000-ə yaxın iqidimizin qanı bahasına yazılmış bir zəfər gününü də qeyd edəcəkdir bugündən sonra. Və bizim millət olaraq, xüsusən də xaricdə, Hollandiyada başımız artıq daha ucadır. Amma Xocalını nə unutmuruq, nə unutturmayacağıq. Təşəkkür edirəm Maysa xanım. Bəli, biz Xocalını unutmuruq və unutturmuruq. Elə ona görə də 29 ildir ki, Xocalı həqiqətlərini dünyaya çatdırırıq. Dünyaya çatdıranlardan biri də Benelux Azərbaycanlar Konqresinin prezidenti Elsevər bəydir. Elsevər, xoş gördük. Çox sağ olun Xatirə xanım, təşəkkür edirəm. Bildiyiniz kimi dünyanın hər yerində olduğu kimi bu gün Niderlandda da Xocalı soyqırımı silsilə şəkildə həyata keçirilir və bu gün biz burada Azərbaycan təşkilatlarının nümayəndələri olaraq Erməni səfirliyinin qarşısında öz etirazımızı bildirir və birazdan sonra da hazırlamış məktubumuzu erməni səfirliyinə təhvil verəcək. Bundan əlavə bildiyiniz kimi Niderlanddakı təşkilatlar hamısı birləşərək Niderland parlamentinə müraciət etmişlər Xocalı soyqırımının tanıdılması ilə bağlı və biz inanırıq ki, çox uzaqda deyil o gün. Biz inanırıq ki, bir neçə ildən sonra Xocalı soyqırımını bütün dünya artıq bir soyqırım kimi tanıyacaqdır. Bundan əlavə bilirsiniz ki, Niderlandda ayın 21-dən bu günə kimi silsilə tədbirlər davam eləyir. Rotterdam şəhərinin mərkəzində də bildiyiniz kimi bizim rəsim sərgimiz orada nümayiş olunur. Bizim Niderlandda yaşayan rəssamlarımızın rəsimləri orada nümayiş olunur. Məktəblərimizin, klublarımızın, tələbələrinin Xocalı ilə bağlı rəsimləri nümayiş olunur və biz inanırıq ki, onların da bu soyqırımın tanıdılmasında çox böyük bir təsir olacaqdır.
Bir daha hər birinizə təşəkkür edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şükürlər olsun ki, biz artıq Qarabağı azad etmişik və biz qələbə qazanmışıq və bugün artıq biz müharibənin ikinci fazasına keçmişik və o ikinci fazada da əsas tərkib hissəsindən biri odur ki, Xocalı soyqırımını bütün dünyaya tanıtmağımızdır. Və mən inanıram ki, bundan sonra da Azərbaycan diaspora nümayəndələri, Azərbaycanın diplomatik korpusları da əllərindən gələn edəcəklər ki, Xocalı soyqırımı dünyanın hər bir yerində tanınsın. Sağ olun. Təşəkkür edirəm, Məli Sevər. Bir az sonra bəyanat imzalanmış, bütün diaspora təşkilatları tərəfindən imzalanmış bəyanat Ermənistan səfirliyinin poçt qutusuna atılacaq. Bu arada onu da xatırladım ki, Xocalı tədbirləri çərçivəsində bu il Niderlandda Justice for Xocalı, yəni Xocalıya ədalət markaları da sifariş edilib və məhz bəyanatların üzərinə həmin markalar yapışdırılaraq Erməni səfirliyinin poçt qutusuna atılacaq. Reala baxmağa davam edin, çünki birazdan daha bir tədbirimiz olacaq. Burada yaşayan azərbaycanlılar Xocalını Xocalı abidəsinin önündə anacaqlar. Biz də orada olacağıq. Hələlik.